Öz sənətini duyan insanlar. Bugünkü gözəl gündə sizləri xoş gördük. Bugün hamımız bir istək üçün bura toplaşmışıq ki, gözəl ustadımızı, Əhliman müəllimi təbrik eləmək üçün. Mən də sizin o gözəl arzularınıza qoşuluram. Öz adımdan bütün saz sevərlər, bütün sənət sevərlər adından hörmətli ustadımız Əhliman müəllimi ürəkdən təbrik eləyirəm. Ona can sağlığı, həyatda uzun ömür, can sağlığı və ailəsinlə, uşaqlarınla bir yerdə xoşbəxt olmağı arzu edirəm. We'll be right back.
زلفية أي زلفية çal sazını ruhuma təzəlik gətir babamın xoş avazını bir şirin sözə bük gətir sən heyran etdin vurğunu səsin dinc edər yorğunu çəndi beldən Koroğlunun misli qılıncı çək gətir sərvə nalə nişmin olmaz nadanlar hikməti qanmaz Ağlatmasa səni bu saz, onda Allaha şək gətir.